Deməli, bu diplom işidir, orijinal kino ssenari işidir mənim tələbəmin. Deməli, indi mən bu işi təhlil edəcəm. Pis deyil, orijinal işdir, pis deyil. Sağ olsun tələbə uydurub və pis də uydurmayıb. Ancaq sözsüz ki, kifayət qədər qüsurlar var. Başlayaq, deməli, parametrlərdən. Deməli, burada başlıq var idi. Mən onu götürdüm, çünki, deməli, çox təəssüf olsun ki, tələbə hələ ki formatı bilmir. Yəni ki, kino ssenari formatını bilmir. Ona görə də, deməli, bir çox qüsurlar edib. Deməli, o başlığı mən götürmüşəm. Ssenari birbaşa başlayır səhifənin əvvəlindən. Deməli, baxaq birinci növbədə parametrlərə. Parametrlər bax mən qoymuşam, ancaq düzgün deyildi. Parametrlər mən bax indi düzgün qoymuşam. Deməli, yuxarıda 2, 5, sağda 2, 5, aşağıda 1, 25, solda 3, 75 olmalıdır. Mən bunu düzəltmişəm. Sonra açırıq, deməli, bütün mətni kölgələyirik. Açırıq abzats düyməsini. Və burada da düzgün deyildi. Mən bunu qoymuşam. İndi təzədən qoyaq. Burada hər yerdə 0, 0 olmalıdır. Burada da ordinarne. Sonra burada nömrələnmə yox idi. Mən nömrələnməni qoyduğum artıq hazırdır. Yəni ki, artıq sən bunun üzərində işləyəcəksin. Bu faylı mən sənə göndərəcəm. Sən bunun üzərində işlə. Artıq deməli, səhifənin texniki parametrlərini mən qoymuşam və nömrələnmişəm. Başlayaq birinci səhnənin adından. Bax, burada mən həmişə deyirəm ki, int-dan sonra, x-dan sonra, int-dan sonra 3 ara. Sən də burada 1 ara. Mən bax əlavə etmişəm yaşılınan. Burada 1, 2, 3. 3 dənə ara. Burada nə badə nöqtə qoyasınız. Sən hətta zamandan sonra nöqtə qoyursan. Nöqtə olmamalıdır. Nöqtə ancaq burada olur. Int yaxud x deyə yazılanda. Və burada da 3 ara. 1, 2, 3. Sonra mən bütün təlimatlarımda, bütün video dərslərimdə, mühazirələrimdə dönə-dönə demişəm. Təhlillərimdə eyni ilə. Sən yəqin baxmamısan, oxumamısan ki, səhnəni sən təsvir etməlisən. Action lines 3 moduldan ibarətdir. Səhnədə nə görürəm, səhnədə kimi görürəm və səhnədə nə baş verir. Səhnədə nə görürəm yazılmayıb. Bunu yazmaq lazım. Yəni ki, bu evi sən təsvir et. Bu nə cür evdir? Sonra bu nə deməkdir? Rayon baharın evi. Bu nə deməkdir? Rayon mərkəzi ola bilər, kənd ola bilər. Rayon nə deməkdir? Bu qeyri-konkret bir addır. Baharın evi. Sən burada bir çox yerdə yazırsan baharın evi, baharın evi. Sonra həmin evi yazırsan Süleyman evi. Yəni ki, baharın atasının evi. Ya bu başdan yaz Süleymanın evi. Və yaxud da həm hər yerdə eyni cür adlandır. Bax, bunu da mən sarı ilə eləyirəm ki, sən bunu dəqiqləşdirəsən. Sonra, deməli, qayıdırıq action lines-a, yəni səhnə təsvirinə. Birinci modul yoxdur, nə görürəm. İkinci moduldə düzgün yazmamısan. Bahar, ara, tire, ara. Burada mötərizə lazım deyil. 18 yaş. Və burada hər yerdə demək olar ki, səndə o savadsızlıq
sen gösterirsen, durgu işaretlerinden sonra ara olmalı. Sen de demek olar ki 90% sen metnün durgu işaretlerinden sonra ara yoktur. Bak bu savatsızlıktır. Burada olmalı demeli ara. Her yerde, ben her yerde bunu düzeltmiyorum. Sen her yerdeki bak ara yoktu, onları düzelt. Bak burada da ara yoktu, düzelt. 18 yaş, orta boylu, uzun qara saçlı. Deməli, mən hər yerdə demişəm, yazmışam, göstərmişəm dəfələrlə ki, personajın təsviri 4 parametr üzrə. Onun konkret yaşı, onun zahiri görünüşü, onun daxili xüsusiyyəti və onun məşğuliyyəti. Burada səndə yalnız 2 parametrlər var. Yaş, bir də zahiri görünüş, orta boylu, uzun qara saçlı və s. Bunun daxili xüsusiyyəti və bunun məşğuliyyəti kimdir bu? Burada məlum olur ki, bu abituriyentdir. Yəni ki, bu deməli abituriyentdir. Belə də adlandırmaq olar. Nəzrin, bu qız kimdir? Bax, bu eyni ilə. Mötərizə lazım deyil. Eyni ilə burada ara, çeri ara. 25 yaş burada ara. Uzun boylu sarışın. Yenə də 2 parametrlər var. 2 parametri yoxdur. Sonra burada nöqtə olmalıdır. Deməli, əvvəlcə səhnəni təsvir edirsən, nə görürəm, kimi görürəm, bu səhnədə kimi görəcəm bu action lines-da. Çünki bu səhnədə ikinci action lines-da ola bilər, üçüncü action lines-da ola bilər. Yəni ki, səhnə gedişatında bu səhnəyə kimlərsə daxil ola bilər, kimlərsə buradan çıxa bilər və onda əlavə yeni action lines yazırsan həmin səhnədə və orada deməli, ya yeni daxil olan personajları bu qayda ilə birinci dəfədirlər, əgərsə bu cür adlarını böyük hərflə birinci dəfə onların 4 parametr üzrə xarakteristikasını verirsən. Deməli, burada əvvəlcə bunları yazırsan kimi görürük, sonra yazırsan ki, nə edilir. Baxar və nəzirin divanda, bunu mən əlavə eləmişəm bunu. Yaşılınan olanlar hamısı mənim əlavələrimdir. Divanda əyləşiblər. Əyləşiblər indiki zamandır. Bu keçmiş zaman deyil. Ona görə də bu cür yazmaq olur. Əyləşir, bu deməkdir ki, o durmuşdur, sonra əyləşir. Yox, əgər bunlar əyləşib, ikisi də baxır televizora, deməli əyləşiblər. Televizorda film izləyirlər. Filmdə varlı olan sevgilisində maşının aldığı göstərilir. Sonra, bax gör, cəmaat sevgilisində nələr alır, amma sənin nişanlın N, burada, yəni ki, savadlı yazır. Deməli, və s. Burada sən remarkada birinci sözü böyük hərflə yazırsan. Bu səhvdir. Remarkada bütün sözlər olmalıdır, deməli, kiçik hərflə. Nu, bir addan başqa. Əgər burada, misal üçün, nəzirin bahara baxaraq, əgər belə yazsın, onda bahar sözsüz ki, addır. Birinci hərfi böyüklə. Ancaq burada sakit, sadəcə, yəni ki, bu sözdür, bu ad deyil. Deməli, bu anda bu cür sözlər olmasın, action lines-da. Bu, deməli, bax, biz haradan bilək ki, baharın telefonuna mesaj gəlir. Yəqin ki, burada baharın telefonu bir səs edir, onda o başa düşür ki, mesaj gəlib, götür əlinə, əgər telefon harada idisə, yaxud əlində idisə və bahar, deməli, əlində idisə, onda fikir yetirir telefona. Yox, harada idisə, onda əlini uzadır, götür. Yəni ki, bunu təsvir etməlisən. Hər şeyi təsvir etməlisən sən, nə cür baş verir. Çünki baharın telefonuna mesaj gəlir. Biz haradan biləcəyik ki, mesaj gəldi? Yaxud bahar haradan bildi ki, o mesaj gəldi? Deməli, hər şey məntiqli olmalıdır, hər şey əsaslı olmalıdır. Burada bir çox yerlərdə sən, deməli, müraciətləyirsən, vergül durğu işarəsi yoxdur. Bu savadsızlıqdır. Ay qız, bu müraciətdir. Burada vergül olmalıdır. Nə oldu? De görün, qabul olmuşsan və s. Deməli, bir çox yerlərdə sən
mötərəcədə deməli güya remarka yazırsan, özü də eyni sətirdə. Əvvəla remarka ayrıca sətirdə olur. Əgər bu remarkadsa ayrıca sətirdə olmalıdır. Ancaq deyir bacısını qucaqlayır. Bu artıq cümlədir. Bu artıq təsvirdir. Ona görə bu artıq ayrıca bir cümlə kimi mötərəzisiz, zatsız nöqtə ilə, bax burada nöqtə yox idi. Mən yazmışam. Bunu ayrıca cümlə kimi yazırsam və bu olacaq təsvir, səhnə təsviri. Action lines. Deməli, mən bunu bağlayayım, çünki mən sadəcə bunu açmışdım ki, nömrələnməni göstərim. O nömrələnməni məlləmişəm. Deməli, bir çox belə çox trivial şeylərdir. Bax, bu qucaqlaşma falan bir şey. Deməli, əslində bu qucaqlaşma ilə sən onları sanki eyniləşdirirsən. Onlar kəskin şəkildə fərqlənirlər. Deməli, düzdür, bu Nərgizdir. Nərgiz və Bahar qucaqlaşır. Bunlar Nərgiz kimdir? Bəlli deyil. Bak, görürsən, burada Nəzri ilə Bahar idi. Burada birdən Nərgiz çıxdı. Bu Nərgiz kimdir? Mən başa düşə bilmirəm. Deməli, Reyna xanım kimdir? Anası. Burada yazmışsan, ancaq yenə də bax düzgün yazmamışsan. Özdə deməli anası belə yox. Sən yazırsan Reyna xanım, onda bu adlı böyük hərflərinin hamısını yazırsan və hər yerdə yazacaqsan Reyna xanım. Görürsən, burada yazmışsan. Deməli burada da hər deməli birinci dəfə hamısını yazırsan Reyna xanım. Ancaq bu anasını sonda verəcəksən. Evdar qadın. Deməli və yazacaqsan ki Baharla Nəzrinin anası. Bax burada. Deməli ancaq bax bunu da düzgün yazmırsan, yəni ki birinci dəfə böyüklə. Sonra isə ancaq Rəna və xanım sözlərin böyük hərflərin. Qızlarının səsinə gəlir. Deməli əvvəlcə sən onu təqdim edirsən, burada nöqtə yazırsan və sonra yazırsan ki, Rəna xanım qızların səsinə gəlir. Qızlar, bax burada yenə də durğu işarəsi yoxdur. Ona görə mən sarı ilə eləmişəm. Bahar, anacan, görürsən burada da durğu işarəsi olmalıdır. Yoxdur. Universitetə qəbul olmuşam. Anasını qucaqlayır. Bu, deməli, yenə də belə yazmışsan, sanki bu remarkadır. Ancaq bu remarka deyil. Bu action lines-dir. Ona görə bunu cümlə kimi, müstəqil cümlə kimi yaz ki, Bahar anasını qucaqlayır. Və burada nöqtə. Mötərəzələri hamısını silirsən. Eyni ilə bax burada. Bahar öpür, qucaqlayır. Deməli, və burada action lines-ların arasında boş sətir olmalıdır. Sonra deməli qardaşı Aydın. Deməli qardaşı Aydın yenə də bu Aydın ara çiri ara mötərəzə lazım deyil. Deməli burada da mötərəzə lazım deyil. Deməli və qardaşı sən salırsan aşağı, sonraya. Kimin qardaşı? Baharla Nəzrinin qardaşı. Burada yazırsan. 20 yaş, bax burada yenə də ara yoxdur. Durğu işarəsindən sonra. Hündür, boylu, əsmər. Yenə də 2 parametr. 4 parametr olmalıdır. Daxili xüsusiyyət və məşğuliyyət. Kimdir bu aydın? Deməli, İşte qapının bir küncündə dayanır. Deməli, bu hardan idi ki? Əvvəlcə bu gərək bu səhnə gəlsin ki, sonra dayansın. Sən heç yerdə yazmamsın. Birdən-birə deyirsən ki, o pəncərə, deməli, harda, bir dəqiqə, küncündə, qapının küncündə dayanır. Səssiz, səmsiz onları izləyir. Oğlum,
Burada durgu işareti. Titrek sesle anasına yanaşıyor. Deməli, yanaşarak, ben size demişim, ya zərf, yaxud da feili bağlama olmalıdır burada. Ederek. Ancak eğer sen böyle yazırsan, onda demeli bu artık remarka değil. Bu artık action lines'dir. Demeli burada ne cür olacak ki? Bahar anasına yanaşır. Bu cür yazırsan da anasına yanaşır ve bunu ise titrek sesle artık burada remarka kimi sen belli istifade edebilirsin. Onu da bu demeli artık ben bunu yaşılına ilerim ki bak bunu. Demeli bahar burada yazırsan bahar. Bahar anasına yanaşır nokta. Bak böyle yazsın onda her şey düzdür. Ana bunlar ana yine de burada görürsen müracaatti, virgül yoktu. Virgül olmalıydı. Demeli kırmızı yazırım ki bilesin. Axı mən axmaq istəyirəm. Burada ara yoktu. Kızını kucaklayarak. Ve burada görürsen her yerde aynı şey, aynı. Burada ara yoktu. Üç tane ara. Burada nokta olmamalıydı ve üç tane ara yoktu. Eyniyle burada. Eyni mən dediğim səhvlərdir. Yani ki, əvvəlcə nə görürük, kimi görürük və yalnız ondan sonra nə baş verir. Deməli, mən də bunu təhlil etmirəm, çünki artıq eyni qüsurlardır. Eyniyle bak burada. Bu remarka bu cür olmur. Ya bu remarka olmalıdır, onda deməli nə edərək, əyləşərək və yaxud da əgər bunun bütün təsviri eləmək istəyirsə, onda ayrıca bir sətirdə bunu bir action lines kimi bir cümləyle verirsən. Deməli, burada yaşarı biz görmürük. Sen ise bunu təsvir edirsin. Bu ümumiyyətlə. Ne yaşarı biz görmürük, ne Rəşadı görmürük. Sen burada təsvir edirsin. Sadece o adını çeke bilər. Hatta biz onu görməsəydi. Sen bunu adi qaydada yazacaksın. Deməli, Yaşar ve Rəşad. Ancak onları görende, haçan ki onlar sahnede artık çıkış edecek. Onda bak bu cür yazarsan yine de yazdığın düzgün değil. Ben artık demişim. Birinci defa ki onlar sahne dahil olur, onu da böyle harften yazacaksan. Ve ara, tiri ara, mötereze olmadan ve yazacaksan, demeli dört parametre. Yaş, zahiri görünüş, dahili hususiyet ve meşguliyet. Burada kifayet kadar demeli kusurlar var görürsen yeniden burada kusur durgu işaretlerden sonra ara yoktu. Demeli eynili burada bunu ya remarka demeli formasına salmak lazımdı yahut da bunu action lines formasına salmak lazımdı. Eynili bu burada bu nedir? Böyle yazılmır. Eğer bu remarkatsa, evvela bu burada diyalog yoktu. Ona göre bunu demeli sadece təsvir kimi vermek lazım. Anası Bahar'ı kucaklayır. Tedirgin halda Bahar ağlayır ve otağından kaçır. Bunu adi şeyde Bahar hansı halda ağlayır ve otağına kaçır. Demeli eyniyle burada yine de kusurlar. Deməli, həmi ara yoxdur, üç tane ara burada ve burada. Həmi də burada nöqtələr olmamalıdır. Eyniyle burada, her yerde, action lines'larda her yerde sende yoxdur. Səhnənin təsviri yoxdur. Yani ki, biz səhnədə nə görürük? Səhnə nə cürdür? Biz onu dəqiq görmürük. Ve yine de baharın evi, baharın evi, baharın evi. Var sözleri. Mən sizə demişəm dəfələrlə.
Siz nə oxumursunuz, deməli, mənim təlimatlarımı, nə də mənim dərslərimi baxmırsınız, izləmirsiniz, öyrənmirsiniz. Mən demişəm ki, Action Lines-da səhnənin təsvirində və personajların təsvirində feillərdən istifadə etməyin. Feillərdən yalnız səhnədə nə baş verir, o hissədə istifadə edə bilərsiniz və indiki zamanda, yalnız indiki zamanda. Eynilə burada və sər və sər. Yəni ki, flashback məsələsi. Flashback əvvələ yazılır sonda. Flashback burada yazılmır. Flashback yazılır burada və bu, yenə də kəndin gəzməli yerlərindən biri. Bu nədir? Konkret səhnə nədir? Kəndin hansı yeridir? Konkret. Siz bu vaxtacan səhnənin nə olduğunu bilmirsiniz. Səhnə odur ki, biz onu görürük. Bax, bu vahid məkanda, vahid zamanda baş verən hərəkətdə biz nəyi görürük? O səhnədir. Deməli, eyni ilə görürsünüz. Bax, bu sənin action lines-undur. Görürsün, bax, bir abırçılı. Belə action lines olur. Eynəli burada, eynəli burada. Eyni şeylər. Deməli, bir ay sonra bu titrla vermək lazımdır. Onda sən bunu, mən bunu başa salmışam. Sən baxmırsan. Mən diplom işinin, deməli, sənin həmkarlarımın, sənin eyni qrupda oxuyan uşaqlar diplom işlərini təhlilin eləmişəm videoda. Asmışam YouTube'da, ama sen bakmırsın. Titrlər əvvəlcə sen, deməli, ya sen burada ax fon verirsen, titr, Rəşad Bahar göz vurur, sonra ax titr, bak siz, ax fon ya qara fon və yazırsan titr, misal üçün, bak belə, 2 nöqtə, deməli 2 nöqtə, bir ara boş və yazırsan bir ay sonra. Deməli, yaxud da əgər sən istəyirsən, bax bu səhnənin fonunda, onu da yazırsan interyer baxan evi, deməli və deməli burada yenə də həmin evi nə cürsə, orada nəsə dəyişməlidir və yaxud dəyişməməlidir. Hansı əsas bir şeyi təsvir edirsən, işlək, deməli, elementi, misal üçün yazırsan, sonra həmin titri salırsan bura. Və bundan sonra gəlir həmin bu action lines olacaq. Və bu da burada titr, sən göstərirsən, bu sənə bu hissəsini göstərməklə, sən eyni zamanda titri göstərirsən və sonradan davam edirsən, bax, action lines. Titr qutarır və sonra sən bunları göstərirsən. Ancaq yenə də burada, yenə də kimlər olacaq? Əvvəlcə, əgər kimsə burada varsa, yazırsan Bahar. Biz artıq onları tanıyırıq, Bahar. Aydın, misal üçün. Və anası, anası. Bacısı, onların adları var. Yazırsan, nə bilim, kim xanım, bacısı da nəzirindir. Onu yazırsan, nöqtə qoyursan və sonra artıq başlayırsan yazmağa ki, burada yazdığın kimlər var, biz bunları tanıyırıq, ona görə sadəcə adların deyirsən, yazırsan, adların. Və sonra başlayırsan artıq yazmağa ki, burada nə baş verir. Deməli, eyni ilə bax burada, belə o action lines olmaz. Bu bir abırçılıq. Burada, deməli, o sürücü, bax bu səhnə inandırıcı deyil. Ki, Bahar maşını saxlayır, deyir, mən gedim, bazarlıq edim, bu qeyri-real bir şeydir. Bax, bu səhnə, deməli, bu qeyri-realdır. Heç bir sürücü
saxlayıb gözləməyəcək və s. Bu yalan. Ona görə bunu düzəlt ayrıca. Və bu əgər gedirsə Bakıya, Bakıda hər şey ala bilər. Buradan öç yolda alır. Bu məntiqsiz şeydir. Eyni ilə bax, burada yenə də səhnən başlığı və action lines. Deməli, bax, burada deməli, yenə də yeni personajın təqdimi düzgün deyil. Sonra eyni ilə burada qızların biri, nə deməkdir qızların biri? Konkret, hər şey konkret olmalıdır və sən burada o qızı verməlisən. Bak, iki qız, konkret qızlar, hər biri, əgər adın vermək istəmirsən, onda yazırsan, birinci qız, ikinci qız, yaxud birinci, no, qız, yəni tələbə bilinməyəcək, qız deyə oğlandı. Birinci qız, ikinci qız. Yazırsan və onları təsvir edirsən, yox, əgər onları sonra sən tanış edəcək etmək istəyirsən, onda elə buradan yazırsan onların adını, qabaqcadan. Ola bilsin, hətta sən personajın bilmir onları, ancaq artıq sən burada yazırsan bizim üçün, rejissor üçün. Və sonra onları burada tanış edəcəksən. Qardaşını yazma, konkret personajın adı var. Personajın adını yaz. Deməli, eyni ilə bu iki qız. Bu düzgün deyil. İki qız tələbə. Konkret. Tək, Bahar qardaşı ilə. Qardaşın adı var. Kimdir? Aydın. Deməli, görərək, bax, eyni ilə burada görürsünüz. Bax, bu da yandakı qıza Baharı işarə edir. Bu remarka deyil. Bunu action line kimi yazmaq lazımdır. Eyni sətirdə yazmazlar. Remarka ilə replika eyni sətirdə olmur. Ayrı-ayrı həmişə sətirlərdə olur. Sağollaşır. Əgər sağollaşırsa, onda bu cümlədir. Burada nöqtə yazmaq lazımdır. Bunu cümlə şəklinə salmaq lazımdır. Onda bu mötərəzsiz artıq cümlə olmalıdır. Kim kimlə sağollaşır yazmaq lazımdır. Aydın kimlə sağollaşır. Eyni ilə bax, burada səhvlər. Mötərəzə deməli durğu işarəsindən sonra ara yoxdur. Burada durğu işarəsi yoxdur. Bir dəqiqə. Burada nöqtə olmalıdır. Mən nöqtəni yazıram. Ki sən biləsən, bu savadsızlıqdır, bu cür savadsızlıq etmiş. Bak, burada yenə də, görürsən, yenə də, mən hamısını qeyd etmirəm, ancaq sən özün bunları, hamısını bax. Instagram yəqin ki, böyük hərfinə yazılmalıdır. Bak, burada da, eyni ilə burada da, mən hamısını eləmirəm. Sən diqqətlə hər şey bax. Bak, burada da elementar. Bak, bunlar hamısı, hamısını təzədən işlə, bütün səhnələrin başlığını, səhnələrin action lines-larını hamısını yenidən işlə. Və sözsüz ki, sujeti elə ilə ki, yalan olmasın, inandırıcı olsun. Və bir çox burada əslində çox yaxşı uydurmuşsan, çox yaxşı fikirləşmişsən, ancaq çox az yazmışsan. Bunu çox genişləndirmək olar, dramatizmi və psixologizmi gücləndirmək olar. Çox yaxşı düşünmüşsən, ancaq ki, çox zəif bunu yazmışsan. Bunu daha da güclü yazmaq olar. Qat-qat güclü. Və bir çox sujet xətləri burada var. Baharın bacısı ilə münasibəti, Baharın anası ilə münasibəti, əvvəldən axıracan gedən münasibətlər, Baharın qardaşı ilə münasibəti, Baharın atası ilə münasibəti,
Görsen artık ne kadar sujet hattlar olabilir. Demeli nişanlısıyla münasibeti, onu aldatan oğlanla münasibeti, kızla münasibeti. Bu ancak protagonistin görün ne kadar sujet hattı olabilir. 5-6 tane ancak protagonist. Ancak burada diğer meseleler de olabilir. Burada onun bacısının öz nişanlısıyla sujet hattı olabilir. Sen onu inkişaf ettirmemsen katiyen. Burada demeli onun Bahar'ın refikasıyla öz kardeşinin arasında münasibetler olabilir. Hatta birbirine onlar antagonist olabilirler. Sen bunu istifade etmemişsin. Sonra burada misal şu Bahar'ın atasıyla hemin onun dostu olan Reşad ya yadından çıkıp ona münasibetler olabilir. O sujet hattı olabilir. Ondan da istifade etmemişsin. Neyse ancak yaxşı düşünmüşsən, aferin. Çok yaxşı düşünmüşsən ve həqiqətən bunu görürsən burada cəmi 34 sayfəliydi bu dünya formatında. Deməli əgər bunu povest nəsr formasına çevirsən bu olacaq hardasa 20 uzağı 25 sayfə. Deməli bu 4 dəfə azdır. Nəinki adi bir povest. Həcmindən 4 dəfə azdır. Ancaq sən bunu çox asanlıqla 100 səhifəli povestə çevirə bilərsən. Və mən həmişə tələb edirəm, əvvəlcə povest yazırsınız. Sonra hansı formata istəyirsiniz, onu adaptasiya edirsiniz. İstəyirsiniz kino ssenari formatına adaptasiya, istəyirsiniz dramaturji əsərin formatına adaptasiya. Və çox güclü bir əsər ola bilər. Eğer bunun üzerinde işlesen, önce geri işleyesen ve ciddi işleyesen. Bunu yazmışsan aferin. Ve ben bilirim ki sen çok küçük bir zamanda bunu yazmışsın. Çok aferin, aferin. Demeli sen eğer küçük zamanda bu cür eser yazabilmişsen, onda demeli sen hakikaten işleseydin evvelden ve hakikaten benim o sene verdiğim sistem metodoloji üzere evvelden axıracan yazsaydın sinopsi yazmışsan ancak o zayıf idi ve esas treatmentdi. Esas hazırlık dövrünün demeli neticesi treatmentdi. Yani ki onu adlandırırlar eserin skeleti. Eserin skeletini sen yazmamıştın. Ancak geri yazardın. Çünkü orada her şey həll olunur. Gelecekte bu cür işlemek lazım. Benim o sistem metodologiyim həmişe işliyoruz. Ne kadar bu incesinette olacaksınız, həmişe sistem metodologiyla işliyoruz. Ve bu eseri sözsüz ki, indi, bunun üzerinde işte bunu sözsüz ki biraz dolgun et, biraz genişlendir. Ancak gelecekte bunu povestə çevir. 100 sayfeli povestə çevir. Hem povest kimi çapıyla hem de tam metrajlı filmin senaristine çevir onu. Demeli. Burada boş, iki tane boş satır. Ancak bir tane olmalı. Ona göre kırmızıyla olmamalı ikinci. Her yerde ancak bir tane boş satır. Burada da eyniyle bak bunları bütün o, ben dediğim bundan evvelki kusurlar burada da var. Action Lines'da. Burada da eyniyle başlık, sehnenin başlığı veya action lines. Flashback burada yazılmıyor. Flashback ve ondan sonra demeli nokta yazılmıyor. Flashback, şimdi flashback bizim dilde olmadığına göre bizim dilde yazabilirsiniz. Demeli hatireler yok. Eğer bu geleceği yahut yuxuda neyse görür onda hayallar yazır. Burada nöqtə olmamalıdır. Burada nöqtə olmamalıdır. Deməli, burada görürsünüz iki boş sətir. Bir boş sətir olmalıdır. Deməli, yenidə flashback qayıdır. Yəni ki, burada flashback varsa, bu bir səhnədir. Flashback qutarırsa, onda burada artıq başqa bir səhnənin adı olmalıdır. Ve artık orada yazılmayıbsa flashback demeli o tezden kaydır reallığa.
Burada hiç ne lazım değil, flashback'ten kaydır. Yani burada yeni sahnenin adı olmalıdır. Çünkü flashback'in sahnesi ayrıdır. Hatta aynı yerde baş verirse de zaman başkadır. Ve ona göre de demeli bunlar ayrılırlar. Ayrı ayrı sahnelerdir. Yani sen bunları birleştirmişsin. Demeli sonra bahar gülümse bak görürsen burada ara yoxdur. Deməli, ilkin kimdir? Və burada deməli, ha, ilkindən zəng gəlir. Nə cür, hardan biz bilirik ki, ilkindən zəng gəlir? Əvvəlcə zəng olmalıdır. Zəng gəlir, telefona zəng gəlir. Və burada bax ilkin qəti şəkildə biz bilmirik kimdəndir. Deməli, Bahar Sevinə zəngi cavab verir. İlkin əgər deməli burada yoxdursa, onda voice over. Deməli, mən bunu da demişəm, siz isə və hər yerdəki əgər o yoxdursa, kadr arxası deməli danışırsa, deməli hər yerdə yazırsınız bax belə. Bu cür düzgün deyil, ilkinlə sağollaşır. Bu sadəcə deməlidir, sağ ol, diyalog olmalıdır. Burada Bahar, nə cür ki yazmışsan, Bahar, sağ ol. Belə yazmaq olmaz, ilkinlə sağollaşır. Deməli, bunu, yəni ki, bak burada bu cür yazmaq lazımdır. Bahar, ilkin, sağ ol. Eyniyle bu burada sahnenin adı Action Lines. Biz bilmirik kime zengilir. Ona göre onu biz ancak diyalogdan bilebiliriz yahut da telefonu deməli kamera telefonu çekmelidir. Onda sen bunu yaz ki kamera telefonu çek. Ancak en yaxşısı odur ki burada bu olmasın. Sadece zengilir ve diyalogdan biz başa düşeceğiz ki kime zengilir, kimle danışır. Telefonu ilkin hayat yoldaşı Hicran. Evvelce yazırsan Hicran, ilkinin hayat yoldaşı, sonra ve sonra artık telefonu açır. Biz bilmirik kim açır. Deməli, biz burada görmürük Hicranı. Ona göre hiç burada bu cür yazmak lazım değil. Bunu ayrı cür ne cürsə vermək lazımdır. Biz Hicranı burada görmürük. Bahar telefonla onu danışır. Biz onu görmeyecek. Ve burada Hicran yine de voice over olmalıdır. Ne cür ki burada. Voice over. Yok, bir deyil, bir deyil. Bahar çok məyus olur, telefonu eline alarak ilkinə zəng edir, telefonu Hicran açır. Hicran voice over. İlkin olar. Deməli, ilkin duş alır. Baharsız dəstək alır. Bax, bu artıq ayrı bir səhnədir. Artıq bu, deməli, səhnənin adı olmalıdır və burada artıq biz bir məkandan keçirik başqa məkana. Və burada Action Lines olmalıdır. Səhnənin adı olmalıdır. Action Lines olmalıdır. Hı,
Hicran desteği asır. Bu da artık Action Lines'di. Ve böylelikle bak bütün bu burada olan eyni kusurları ben artık dediğim bunlar hamısın. Birçok kusurları ben ümumiyyətlə toxunmamışam onlara. Sen özün dikkatle her şey, bütün o texniki savadsızlığı bir rüzesi olan o durgu işarlarından sonra araları hamısını koy, düzgün yaz sahnelerin adlarını, action lines'ları düzgün yaz, cheater'ları eğer varsa cheater'ları, bak görürsen cheater burada olmalıdır. Yani ki bu sahnede evvelce verirsen demeli təsvir, sahnenin təsvirin, sonra cheater vereceksen bak burada həmin bir il sonra demeli bir ara yukarıdan cheater. Bir yıl sonra. Deməli, sən mənə düzgün olmayan o diyalogların sən bilirsən ki, dünya formatında hərəsinin üç moduldan ibarətdir. Ad, remarka, bir də replika. Hərəsinin öz yeri var. Təlimatda hər şey dəqiq göstərilib və skemdə də dəqiq göstərmişəm. Oxuyuz, öyrəniz. Mən səni qoymuşdum hamısını ortaya. Bu düzgün deyil. Olan hərəsinin xüsusi yerləri var. Bu, deməli, sol tərəfdən 6.75, bu, deməli, 5.5, 4.5, bu 3.75, 3.75 hər iki tərəfdən, bu da hər iki tərəfdən. Burada 5.5, burada 4.5, replikada isə 3.75, 3.75. Bunun iki dana variantı var. Mən sonra sənə izah edeceğim. Dəfələrlə bunu izah etmişəm. Deməli, təlimatlarda da. Sonra öz video dərslərimdə, video mühazirlərimdə də onlara baxsan, öyrənərsən. İki üsul var. Onları sonra sənə. Hələ ki, sən bu sinarini düzgün bir qaydaya sal. Onunla da, bax, bu təhlili mən bitirirəm. Sağ olun, salamat kalın.